Nə səbəbə mənim oğlum işləməsin? Başqa ölkədən gələnlər üçün burada təşkilat yaradılsın, onlar isə qəbul olunsun. Biz isə atılaq, nəyə indi? İraqdan gələnin yerinə biz gedək ora. Gürcüstanına gəlirlər bura, biz Gürcüstana gedək. Kimin evi harada zəhmət çəksin, orada işləsin. Orada iş verin. Uşaqlarımın dərdi mənim əf eləyir. Düzün deyirəm sizə, deməmişəm, indi kim göstərsəni, kimsə baxıb eləyib eləsə deyəcək. Sədə nə danışır, onun evini yıxasınlar, cəhəndəmə yıxasınlar. Heç kimlə də qorxu eləmirəm, heç Allahdan başqa, heç kimlə. 67 il yaşamışam bəs. Olmaram, olmaram, çarçısın. Bıraxdılar araya bu axmaq müğənniləri, çılpaq oynayanları, bunlar da əxlaqsız yazmaqla məşğuldur. Nədir bu, bu dövlətin yazısı varsa baxdım buna. Axşam televizorda çıxış eləyir ki, Azərbaycanlıyıq, müsəlmanıq, belə hansı? Amerikada deydilər bir dəfədir. Heç oxşamır ki, siz müsəlmansınız. 4-5 müğənni var, əxlaqsızlığı yaymaqla məşğuldurlar. Bu adamlar əxlaqsızlığı yaymaqla məşğuldur Resulqada. Niyə buna baxan yox? Niyə belə adamlara əməkdar artist, xalq artisti verilir adı? Nəyə görə? Kimdir onlar? Başda oturan rəhbər. Əbülət Qarayev kimdir? Küçədə tola gəzdirən olub. Görmüş ki, deyəm onu. Gətirib idman naziri qoymuşlar. O kimdir idman naziri olur? Olimpiya çempionları var, dünya çempionları var, Avropa çempionları var. Niyə onları o işlədik? Başqa adamlar oraya gəlib təyin olunur. Bu Resulkan səhvini kim düzəldəcək? Bu prezident nə üçün baxmır buna? Bunlar hər yerdə özlərini tərifləyirlər ki, hörmətli prezidentimiz, nə bilim, başqa şeylər belə bundan yaxşı yoxdur. Prezident çıxışlarında gördünüz, o cavan oğlan o ağız fərinə dedi. Siz yenə cəmadı müharibəyə sürüklüyüz, siz yenə adam qırılacaq. O deməkdir, yəni torpaq verildi, qutardı, demək müharibə olmayacaq, eləmirik. Erməni də bunu eşidir hamısını, yaxşı, belə söz deyərlərmi? Belə səhvə niyə yol verirsiniz? Eləmirsən, eləmə. Cəhəndəm olsa da bilirik ki, bu 5 rayon sizin vaxtınızda gedib. Ay yoldaşlar, ay yoldaş deputatlar. Sizi siyahıya yazıblar deputatlığa, siz elə bilirsiniz ki, sizi deputat seçiblər. Heç kim bunu demir. Hamı bilir ki, boş söhbət. Siyahı ilə də deputat seçilmək. Nə vaxta qədər belə olur? Nə vaxta qədər fikirləşək ki, gün ortaya görəsən nə yiyəcəyik? Görəsən nə alaq? Görəsən, necə eləyə pulumuz çatsın? Ölüyə xeyir şey, necə gedək gələk? Olmaz, belə olmaz. Xalqın tərəfində olun, heç nədən qorxmayın. Soy öldürsünlər, çıxar. Onki də yaxşı oğlandı, hamdan öldürsün. Atı qalın. Ona görə deyirlər, az ol kişi olun.